sizə çatdıracağıq. İndi isə turizmdən danışacağıq. Dövlət Turizm Agentliyinin mətbuat katibi Günar Mustafayeva bizlə bərabərdir. Günar xanım, sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Xoş gəlmisiniz Günar xanım. Xoş gördük sizi. Turizm dedikdə gələn qonaqlar, ölkəmizdə keçirilən mötəbər tədbirlər, ən son COP29 kimi möhtəşəm bir tədbiri Azərbaycan ev sahibliyi elədi və dünyanın nəbzi 2 həftə Bakıda vurdu. Biraz bu barədə danışaq, suallarımız olacaq sizə. Əldə etdiyimiz nəticələr, bundan sonrakı hədəflərimiz zəhmət olmasa. COP29-u deyək biz ki, Azərbaycanın indiyə qədər ev sahibliyi etdiyi ən böyük tədbirlərdən biri idi. Ölkəmizin bu sayda kifayət qədər təcrübəsi var. İstər texniki baxımdan, insan resursları baxımından. Ancaq bu ən mötəbəri və ən böyük tədbiri idi indiyə kimi Azərbaycanın ev sahibliyi etdiyi. Əlbəttə burada turizm sənayesi çox böyük töhfələr alır. Bu Azərbaycanın tanıdılması və təbliğatı işinə birbaşa dəstəkdir. Eyni zamanda həmin dövrdə Azərbaycana gələn xarici ziyarətçilərdən başqa kifayət qədər çox media nümayəndələri, influencerlər, blogerlər Azərbaycana səfər edirlər ki, bu da həmin müddət ərzində Azərbaycanı dünyanın mərkəzində etməyə bəs edir, kifayət edir. Eyni zamanda bu xarici ziyarətçilər məqsədləri COP29-da səfər etmək olsa da sonradan Azərbaycana turist kimi istirahətə gəlmək üçün səfər edəcəklərini bildirirlər. Əlbəttə, bu həm də təbliğatı da ülkəmizin. Bəli, birbaşa təbliğatıdır. Turizm sahəsində çox böyük töhfədir. Həmçinin digər tərəfdən baxdıqda bu kimi tədbirlər turizm sənayesinin təcrübəsinin artmasına gətirib çıxardır. Yəni, ölkə turizminin, turizm sənayesi nümayəndələrinin bu genişlikdə, böyüklükdə, qonaqların qəbul olunmasına hazırlıq mərhələsi özü böyük bir təcrübə idi və ümid edirik ki, turizm sənayesi bu təcrübədən faydalanacaq. Bəli, doğru vurguladı. Son illərdə turizm potensialı həqiqətən də Azərbaycanda yüksəlib. Hər bir regionumuzda demək olar ki, bölgədə, şəhərdə biz 5 ulduzlu otellərdə də rastlaşa bilirik. Yəni, qonaqlar gəldiyi təqdirdə biz onları həmin ərazilərə yola sala bilirik, qarşılaya bilirik yolları. Ümumiyyətlə, Dövlət Turizm Agentliyi tərəfindən turistlər gəlir ölkəyə və təbii ki, agentlik tərəfindən də müxtəlif layihələr, tədbirlər gerçəkləşməkdədir. Hansı işlər, layihələr görülüb və nələr hədəflənib? Ümumilikdə ölkə səviyyəsində danışsa, Azərbaycanın təbliğatı il boyu davam etdirilir. İlin sonuna doğru addımlayırıq. Bəli, yəni yay-qış mövsümündən asılı olmayaraq iştirak etdiyimiz bütün beynəlxalq sərgilərdə, tədbirlərdə, onlayn platformalarda, ölkəmizin turizm potensialının təbliğatı üçün geniş miqyaslı marketing təbliğat işləri aparılır. Əlbəttə biz bu nəticələrini də görürük. Hal-hazırda, yəni bizdə 10 ay nəticəsi var. Noyabr ayının statistikası təəssüf ki, hələ əlimizdə yoxdur. 10 ay nəticəsinə əsasən Azərbaycana 2 milyon 209 mindən çox xarici ziyarətçi gəlib və bu da ötən ilin eyni dövrü ilə 10 ay ilə müqayisədə 28% artım deməkdir. Yəni rəqəmlər daim müsbət tendensiya ilə artır. Yəni, aylıq əsasda ilə o artan tendensiyanı müşahidə edirik. Bəli, aylıq əsasda, illik əsasda biz mütləq müsbət dinamikanı müşahidə edirik. Xüsusilə pandemiyadan sonra turizmin bərpası fonunda bu rəqəmlər bizim üçün çox böyük əhəmiyyət kəsb edir. Turizmin COP29-da töhfələrindən mən danışmaq istəyirəm. Buyurun. İlk dəfə olaraq Azərbaycanda keçirilən COP-da, yəni COP tədbirləri tarixində ilk dəfə olaraq Azərbaycanda keçirilən qəbul olundu. Bəli, məhz turizmə həsr olunan bir gün təyin olundu və turizm ümumiyyətlə iqlim danışıqlarının gündəliyinə daxil edildi. Və 20 noyabr tarixində keçirilən bu gündə ilk dəfə olaraq nazirlər görüşü təşkil olundu. Bu da dünyada ilk dəfə idi və eyni zamanda turizm sektorunda iqlim dəyişikliyi ilə əlaqəli olan COP29 Bakı bəyannaməsi qəbul edildi. Bunlar qlobal olaraq turizmin iqlim dəyişikliyinə töhfəsi və yaxud iqlim dəyişikliyi ilə təsirlənməsi kimi amilləri vurğulayan məqamlardır və əslində bu məhz Azərbaycanda bunun keçirilməsi, ilk dəfə Azərbaycanda olması COP tarixində bir Azərbaycan irsinin yaradılması demək idi. Növbəti COP-da biz ümid edirik ki, COP30-da Braziliyanın Belém şəhərində keçiriləcək. Bu ənənə, bu tendensiya davam etdiriləcək və artıq COP tarixində bir Azərbaycan adı möhürü qalacaq. Əlbəttə ki, qalacaq. Biz böyük bir tədbirə ev sahibliyi elədik. Gələn qonaqlar, bax o turizm tərəfdən əgər yanaşsaq məsələyə, bir xeyli qonaq
qonaq gəlmişdi və 70 mindən çox insandan söhbət gedir. Onların hər birisi xaricdə bir təbliğatçımızdır da, bizim turizm dəyərlərimizin, təkcə Bakıda deyil, bölgələrimizdə də. Ümumiyyətlə, son illər bu tendensiyanı da oradan da izləmək mümkündür ki, turistlər getdikcə artır. Biz bu barədə sujetlər də təqdim edirdik. Hətta hər dəfə efirdə deyirik, yenə təkrarlayaq ki, buradan özü ilə bərabər milli mətbəx nümunələrimizi aparanları da biz aldığımız müsahibələrdə görmüşük. Mürəbbələrimizi çox bəyənmişdi bir dəfə bir xanım və söylədi ki, hətta öz ölkəmə də özümlə sizin mürəbbələrinizi aparacam. Bu bizim qürurumuzdur. Azərbaycanımızla, paytaxtımızla fəxr edirik. İnanırıq ki, bundan sonra da bu istiqamətdə Dövlət Turizm Agentliyi tərəfindən kifayət qədər işlər görüləcək. Gülnar xanım, siz söylədiniz ki, gələn turistlərin statistikası ildən ilə yüksələn xətlə davam edir. Yəni, ildən ilə çoxalır. Bu təbliğatın daha yüksək səviyyədə aparılması üçün tərəfinizdən həyata keçirilən hər hansı bir layihələr, bax, beynəlxalq tədbirlərdə iştirak edirsiniz, Azərbaycanı təbliğ edirsiniz, daha nələr etmək lazımdır ki, Azərbaycana olan maraq, mövcud turizm potensialımız daha da yüksəlsin? Əlbəttə, turizmdə ilkin əsas addım tanıtımdır, marketinqdir. Ondan sonra isə daxildə xidmət səviyyəsinin yüksəldilməsi və digər turizm sənayesinin gələcək qonaqları qarşılanmasına hazırlıqlı vəziyyətə gətirməsidir. Bu baxımdan biz xidmət səviyyəsinin artırılması üzrə işlərə dəstək veririk. Bu, otellərdə ulduz dərəcələrinin təyin edilməsi və ümumiyyətlə otellərin xidmət personalının xidmət səviyyəsinin yüksəldilməsi ola bilər və yaxud bələdçilərlə iş ola bilər, bələdçilərin sertifikatlaşdırılması ola bilər. Yeri gəlmişkən, KOP hazırlıq çərçivəsində biz Bakı Abşeron Sumqayıt ərazisində 300-dən çox otel audit olundu və onlardan 200-dən çoxu ulduz dərəcəsi əldə etdi. Ulduz dərəcəsi əldə etdi deyə Erkən, əslində bu otellər özlərinə təyin etdikləri bir ulduz dərəcələri var idi. Sadəcə olaraq bu real ulduzları əks etdirmirdi. Adətən zaman-zaman biz həmişə bu barədə o mübahisəli məqama rast gəlirik. Hər yerdə bütün, amma ki, cavab verirmi ulduzlara? Bəli, bu, statistika onu göstərdi ki, məhz bu audit olunan və ulduz dərəcəsi əldə edən 200 oteldən cəmi 10 ədədi 5 ulduza layiq görüldü. Yəni bunların çox hissəsi 2 və 1 ulduzlu otellər idi. Əlbəttə bizdə bu otellərə də ehtiyac var. Aşağı büdcəli otellərin olması mütləqdir. Sadəcə olaraq həmin təklif etdikləri xidmətlərə uyğun ulduz dərəcələrini əks etdirməlidirlər. Biz sizə təşəkkür edirik və Dövlət Turizm Agentliyinin də işinə uğurlar arzularıq. Çox sağ olun ki, bu sabah bizim görülən işlərlə bağlı məlumatlandırdınız. Bir daha vurğulayaq ki, Gülnar Mustafayeva Dövlət Turizm Agentliyinin mətbuat katibi bizlə bərabər idi. Arzularıq ki, turizmimiz inkişaf eləsin ölkəmizə. Xeyli turistlər təşrif buyurub bu gözəlliklərlə yaxından tanış olsunlar. Təşəkkür edirik sizə. Uğurlar arzularıq sizə. Təşəkkür edirik. Bəli, Azərbaycan turizm potensialı çox zəngin bir ölkədir. Paytaxtımız gözəldir, bölgələrimiz, şəhərlərimiz, kəndlərimiz hamısı gözəldir. Təbliğ etmək əslində təkcə qurumların deyil, həm də özümüzün üzərinə düşən vəzifədir bu işdə. Və bəli, biz tez-tez sizə Sumqayıtda baş verən hadisə ilə bağlı məlumat da